vaxtınız xeyir olsun. ETV Xəbərin əsas buraxılışı ilə studiyada Nərmin Salmanovadır. Əvvəlcə anonslara nəzər salaq. Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə prezidentin xüsusi nümayəndəsi təyin edildi. Dövlət başçısı sərəncam imzaladı. Helikopter qəzasında şəhid olanlar son mənzilə yola salındılar. Bugün Laçının işğaldan azad olunmasından bir il ötür. UNEK İqtisadi Forumu işə başladı. İndi isə təfərrüatıyla. Emin Zaminoğlu Hüseynov Şuşa rayonu istisna olmaqla Qarabağ İqtisadi zonasına daxil olan işğaldan azad edilmiş ərazilərdə prezidentin xüsusi nümayəndəsi təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Ağdam rayonunun işğaldan azad edilmiş hissəsində prezidentin xüsusi nümayəndəsi vəzifəsi ləğv olunub. Prezident İlham Əliyev Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toivo Kları qəbul edib. Görüşdə Avropa İttifaqı Azərbaycan əlaqələrinin müxtəlif aspektləri, Cənubi Qafqazda əməkdaşlıq perspektivləri, post-münaqişə vəziyyəti və Ermənistan-Azərbaycan sərhədində noyabr ayında baş vermiş gərginliklə bağlı məsələlər müzakirə edilib. Prezident İlham Əliyev Qazaxıstanın birinci prezidenti Elbası Nursultan Nazarbayeva telefonla zəng edib. Dövlət başçısı 30 il bundan əvvəl Qazaxıstanın ilk prezidenti seçilən Nursultan Nazarbayeva Qazaxıstanın birinci prezidenti günü münasibəti ilə təbrik edib. Təbrikə görə dövlət başçısına minnətdarlığını bildirən Nursultan Nazarbayev ümumili lider Heydər Əliyevlə dostluğunu ehtiramla yad edib. Ulu öndərin müdrik və uzaq görən siyasətinin bugün prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini və vətən müharibəsində Azərbaycanın qələbəsinin önəmini qeyd edib. Telefon söhbəti zamanı Nursultan Nazarbayev helikopter qəzası nəticəsində hərbi qulluqçularımızın həlak olması ilə əlaqədar prezident İlham Əliyevə başsağlığı verib. Məlum olduğu kimi, dünən Dövlət Sərhəd Xidmətinin Mi-17 tipli helikopterinin təlim uçuşu yerinə yetirərkən qəzaya uğraması nəticəsində 14 nəfər şəhid olub, 2 nəfər isə yaralanıb. Şəhidlər bugün son mənzilə yola salınıblar. İlk dəfə idi sərhədçi İdman Olimpiya Mərkəzində belə izdiham yaşanırdı. Şəhid sərhədçilərimizin nəşi ilə vida mərasimində onların ailə üzvləri, yaxınları, Dövlət Sərhəd Xidmətinin rəhbərliyi ilə yanaşı qurumun əməkdaşları da iştirak edirdilər. Vida mərasimi yekunlaşandan sonra şəhid hərbçilərin nəşi son mənzilə yola salınmaq üçün ikinci fəxri xiyabana aparıldı. Hazırda bizim şəhidlərin dəfni baş verir. Operatorumdan xahiş eləmək istəyirəm ki, elə yaxınlaşdırsın, göstərsin ki, ikinci fəxri xiyabanda indi necə izdiham baş verir. İnsanlar buradadır, şəhidlərimizin, ümumiyyətlə həlak olanların yaxınları, ailələri, iş yoldaşları. İstəyərdim sol tərəfi göstərsin və ikinci fəxri xiyabanın qarşısına indi kütlə toplaşır və hər kəs bura axın eləyir. Şəhidlərin xatirəsinə cənazə namazı qılındı, onların ruhuna dualar oxundu. Şəhid Emil Nəzərovun qardaşı deyir ki, qardaşının arzusu elə şəhidlik zirvəsinə ucalmaq idi. Hər zaman şəhadata qovuşmaqdan danışırdı. Hər dəfə niyə də biz şəhid olmayaq sözünü həmişə tez-tez işlədərdi. Bu günləri bunun bariz nümunəsi odur ki, artıq şəhidlər xiyabanında uyur. Allah qəni-qəni onu rəhmət eləsin, öz İstədiyi şəhadətinə qovuşdu, məkanı cənnət olsun, şəhidlər sırasına yazıldı qardaşım. Yəni bizim üçün, hamımız üçün, ailəm üçün qurur vericidir. Biz fəxr edirik. Allah bütün şəhidləri rəhmət eləsin. İndi bütün Azərbaycan xalqı şəhidlərimizlə qürur duyur. Allah rəhmət eləsin. Xatırladaq ki, dünən Xızı rayonunda helikopterin qəzaya uğraması nəticəsində 14 sərhədçimiz şəhid olub, ikisi yaralanıb. Xanlar Mehdiyev, Süleyman Həmidov, Sərxan Daşdəmirov, Rüfət Əliyev, ITV Xəbər. Allah şəhidlərimizə rəhmət eləsin. Helikopter qəzası nəticəsində yaralanan polkovnik leytinant Emil Cəfərov və kapitan Ramin Ədilovun vəziyyəti stabil qiymətləndirilir. Əməkdaşlarımız hərbçilərin müalicə aldığı tibbi mərkəzdə olub, yaralılar hadisənin helikopterin meydançaya inənlə baş verdiyini bildiriblər. İlkin mərhələdə biz qalxışı yerinə yetirəndən sonra gedib Qarayevət poligonunda enişi yerinə yetirdikdən sonra
yani orada yerden idare etme organları yani düşmeliydi. Həkimlər, rabitəçilər, idare etme yani rəhbərliyi düşəndən sonra tezden poligon uçuşlar başlamalıydı. Qəza anı yani həmin o poligona getdiyimiz vaxt baş verdi. Poligona eniş yerine getirdiğimiz zamandı. Yani o anda yani yadımda kalan yani qəzanın baş verməsi və sonradan mənim çöldə olmağım idi. Yani başqa bir şey tam yadımda qalmır. Hal-hazırda səhhətimlə bağlı bir qolumdur. Bazı sümüyünün yani üst hissəsi qırığı var. Digər belə bir də ayağımda, topuğumda biraz əziyi var. Heç bir helikopterin və yaxud da küləyin yani yük barədə, insanlar barədə, yani şəxsiyyətin daşınması barədə, küləy barəsində heç bir məhdudiyyət aşılmamışdı. Hər şey helikopterin kitabına, yani qanunlarına uyğun aparılırdı. Enişə gəldiyimiz zaman qafləti idarə etməni itirdik. Helikopter yerə çırpıldı. Ondan sonra heç nə yardımda deyil. Bir daha aldım ki, mən buradayım. O vaxt da bir dənə mən usbet edib, yani deyə bildim ki, anı baş verəm. Yani hündürlük sözünü deyə bildim ki, yani hündürlük itirdik. Sıradakı sujetdə qəzaya uğrayan helikopterin pilotu Polkovnik Füzuli Cavadovdan bəhs edəcəyik. Pilot kimi bütün şəraitlərdə uçuş həyata keçirməyə icazəsi olan Füzuli Cavadov 1-ci Qarabağ müharibəsində də iştirak edib. Daha ətraflı əməkdaşımız Fidan Şakir qızının sujetində. Gördüyünüz bu kadrlardaki helikopteri idare eden məhz Dövlət Sərhəd Xidmətinin polkovniki. Xızıda qəzaya uğrayan helikopterin pilotu Füzuli Cavadovdur. O polkovnik ki, 2 il önce İctimai Televiziyada yayımlanan Növbədəkilər proqramının DSX-nin aviasiya xidməti haqqında buraxılışındakı çəkilişlərdə də iştirak edib. Uzun illər Füzuli Cavadov pilot kimi xidmət göstərib. Əvvəlcə Müdafiə Nazirliyində xidmətə başlayan Füzuli Cavadov daha sonra Dövlət Sərhəd Xidmətində işinə davam edib. Polkovnik rütbəsinə kimi yüksəlib. Hətta Mi-24 helikopterinin pilotu kimi 1-ci Qarabağ müharibəsində iştirak edib. Onun pilot kimi bütün şəraitlərdə uçuş həyata keçirməyə icazəsi olub. İllərdir Füzuli Cavadovla dost olan jurnalist İlqar Mikayloğlu deyir ki, onunla ilk tanışlığı çəkilişlər zamanı baş tutub. Pilot kimi super bir pilot idi. 1-ci Qarabağ müharibəsində döyüşmüşdü pilot kimi və ondan sonra da yenə də Mi-24 döyüş vertolyotlarında uçurdu. Uçmağına söz ola bilməzdi. Çünki dəfələrlə mən onunla bir yerdə təlimlərdə, atışlarda olanda onun necə uçduğunun birbaşa şahidi olurdum. Onun helikopterində olduğuma görə. Və hətta məqam olurdu ki, gördüm qayıdanda qayıdırdı ki, rabitəyə çıxırdı, ekipajlıyamda rabitəyə çıxırdı və deyirdi ki, İstəyirsən bir dənə afqanski variant göstərim sənə. Bu uçuşun bir növüdür. Həni deyən kimi vertolyot çox maraqlı, belə çox çətin manövrlar eləyirdi və mən çəkilişlərimi aparırdım orada. Füzuli Cavadov hərbi paradlarda da helikopter idarə edib. İlqar Mikayloğlunun sözlərinə görə o 2-ci Qarabağ müharibəsində iştirak etməyi çox istəyib. Lakin qismət olmayıb. Bir il əvvəl qələbə xəbərini də böyük sevinclə qarşılayıb. Bu günləri də gördüm. Bu böyük bir möcüzə, Tanrının bizə verdiyi böyük bir xoşbəxtlik. Bir daha təbrik edirəm. Bugünsə hamı onun yoxluğu ilə bağlı kədərə qərq olub. Tək onunla yox, Qaraheybət poligonundakı helikopter qəzasında həlak olan daha 13 nəfərlə vidalaşaraq. Fidan Şakir qızı, Ceyhun Səbahəddin oğlu, Zaurağ Amir, Ceyhun Seyinli, İTV Xəbər. Qeyd edək ki, qəzaya uğrayan helikopterin pilotu Polkovnik Füzuli Cavadovun dəfn mərasimi Zirə qəsəbəsində baş tutub. Mərasimdə şəhidin ailə üzvləri və yaxınları iştirak ediblər. Vətən sağ olsun. Şəhidlərimiz 1-ci araba müharibəsi, 2-ci kardeşim hamısında iştirak eləmişdi. Cəmi şəhidlərlə hamısının ruhu şad olsun. Pilotlar da ki, indi yəqin mətbuatda yayılır, necə pilot olur və nə qədər pilotlar hazırlayıb əməyinin sayəsində. Çalışqan insandı, işinin fanatı idi. Qohum, əqraba, yığıncaqlarımız olanda çox vaxt olub ki, iştirak eləmir, işləyən. Yəni ki, işinə bağlı insan idi. Polkovnik nəsil mənasında fədakar insan idi. Onun tələbələrindən soruşduq da, bugün dəfn mərasimində tanış olduq.
Onlar sanki təkcə müəllimlərini deyil, sanki bir atalarını itilmiş kimi özlərini hiss eləyirdilər. Doğrudan da ailəsi ilə haqqında soruşduqda biz kənd sakini kimi, qəsəbə sakini kimi onu fədakar insan kimi tanımışıq həmişə və fədakarlığın da sonu elə belədir ki, şəhadətlə bitir. Qələbə ilə yekunlaşan 44 günlük vətən müharibəsinin iştirakçıları ilə bağlı ictimai televiziya müxtəlif sənədlər, bədii, qısa metrajlı filmlər, reportajlar hazırlayaraq tamaşaçıların diqqətinə çatdırır. Televiziyanın ən baxımlı layihələrindən olan Heç kim unudulmur, heç nə yaddan çıxmır komandasının yaradıcı heyəti bu dəfə Hərbi Hava Qüvvələrinin ən saylı hissəsində çəkilişlərə start verib. Hüdudu olmayan səmanın əbədi sakinləri. Onlara Hərbi Hava Qüvvələrinin cəsur şahinləri də deyirlər. İctimai televiziyada yayımlanan Heç kim unudulmur, heç nə yaddan çıxmır bədi sənədli filminin bu dəfəki buraxılışı məhz onlara həsr olunub. Hədəf kurslar. Filmdə Hərbi Hava Qüvvələrinin mühüm strateji obyektləri düşmənin aviasiya və ballistik raket zərbələrindən necə qoruması, döyüş meydanındakı bütün qoşun növlərinə havadan dəstək verməsi, düşmənin yerüstü hədəflərinin məhv edilməsi canlandırılıb. Filmdə vətən müharibəsi qəhrəmanı, şəhid təyyarəçi Zaur Nudrəliyevin rəşadətli döyüş yoluna da nəzər salınıb. Şəhid zabitin qəhrəmanlığı və göstərdiyi şücaət onunla birgə xidmət edən döyüş yoldaşlarının dili ilə tamaşaçıya çatdırılır. Bədii sənədli filmdə Zaur Nudrəliyevin obrazını aktyor Kənan Allahverdiyev canlandırıb. 44 günlük vətən müharibəsində bir təyyarə və bir təyyarəçi yoldaşımızı itirmişik. Hamının bildiyi kimi Suyurun 5 təyyarəsində polkovnik, vətən müharibəsi qəhrəmanı polkovnik Zaur Nudrəliyev İsmailoğlu şəhid olmuşdur. Bu yaxın zamanlarda ictimai televiziyanda təşəbbüsü ilə Zaur haqqında sənədli film çəkilir. Filmin ssenari müəllifi Əlövsət Sadıqov, rejissoru Elmar Orucov, operatorları Etibar Qurbanov, Emin Rəhimov, prodüser Əlağa Əliyevdir. Ən saylı hərbi hissədə onun xidmət yoldaşlarının çəkilişləri olacaq. Sonra burada bədii səhnələr faktın bərpası deyək də. Yəni onun son döyüşə getmə anı, döyüş, sonra bunları canlandırmağa çalışırıq. Filmlərin çəkilməsində əsas məqsəd vətən torpaqlarımızın müdafiəsi, dövlətçiliyimizin qorunması yolunda xüsusi qəhrəmanlıq göstərərək Azərbaycanımızın milli qəhrəmanı və vətən müharibəsi qəhrəmanı adına layiq görülmüş igidlərimizin ömür yolunu, xidmət dövrünü və şücaətlə, qəhrəmanlıqla dolu döyüş yollarını xalqımıza daha ətraflı tanıtdırmaqdır və əsas məqsəd ondan ibarətdir ki, gənc nəslin vətənpərvərlik ruhunun daha da artırılmasında qəhrəmanlarımız bir növ örnəkdir. Sabah saat 12:25-də efirə gedəcək film bütün şəhid pilotların əziz xatirəsinə ithaf olunur. Daim zirvələri fəth edən qəhrəman pilotlar, sonsuz səmalardan yerə insəniz də qəlbimizdəki yeriniz, məqamınız təki zirvədir. Sərxan Kemallı, Rəşad Rəşidov, Tərlan Sallahov, İTV Xəbər. Bugün Laçın rayonunun erməni işğalından azad edilməsindən bir il ötür. Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın Başnaziri Nikol Paşinyanın imzaladığı 10 noyabr tarixli üçtərəfli bəyanata əsasən, Laçın rayonu dekabrın 1-də erməni silahlı qüvvələrindən təmizlənərək Azərbaycana qaytarılıb. Bir güllə atılmadan, bir şəhid verilmədən qaytarılan Laçın. 28 il işğal altında qalan Laçın hazırda dirçəliş ərəfəsindədir. Ötən il 21-ci əsrin müharibəsindən qalib ayrılan, adını tarixə qızıl hərflərlə yazan müzəffər Azərbaycan ordusu isə bugün vətənin keşiyində ruh yüksəkliyi ilə mərdi-mərdanə dayanır. Biz hal-hazırda burada müşahidə aparırıq, müşahidə güclü vəziyyətində düşmanın hər bir şəraitinə baxırıq və hər hansı bir onun təxribatını törədərsə, həmən təxribatın qarşısını dərhal almağa biz hazırıq. Və yuxarı komandanlıq qarşısında hansı komanda verilərsə, həmən komanda yerinə yetirilir. Komanda verilir və şəxsiyyət dərhal yerini tutur, döyüş növbəsi təşkil olunur və başlayır müşahidə gücləndirilməyə. Nəfəs kəsən hava şəraitində vətənin keşiyində dayanan müzəffər əsgərin həm də məişət şəraiti, maddi texniki və ərzaq təminatı yerində olmalıdır. Dağın zirvəsində yaradılan şərait isə bizə bütün bu amillərin xırdalığına qədər nəzərə alındığını göstərir. Yüksək dağlıq ərazi olmasına baxmayaraq, əsgərin istirahəti üçün bütün şərait yaradılıb, döşəmə, xüsusi əsgər yataqxanası və qidalanma üçün yeməkxana. Burada yeməklərin hazırlanması üçün elektrik sobası, 24 saat fasiləsiz su,
yüksək dağlıq ərazidə 220 volt cərəyan xətti və təbii ki, əskərdə posta dayanan əskər və xidməti vəzifəsini icra edən müzəffər Azərbaycan ordusu. İndi güclü, qalib xalq olaraq fəxirlə deyirik ki, Laçın sahibinə geri dönüb. Dilbər güşəmiz əmin əllərdədir. Onu Azərbaycan əsgərləri göz bəbəyi kimi qoruyur. Süleyman Həmidov, İlgiz Nəbili, Röşən Bayramov, İTV Xəbər, Laçın. İTV Xəbərə baxırsınız. Bir neçə saat əvvəl İran-Ərfqanistan sərhəddində silahlı insident baş verib. Xəbər verilir ki, Nimroz əyalətində qeydə alınan qarşı durma zamanı tərəflər bir-birinə ağır silahlardan atəş açıblar. Taliblər bölgə sakinlərini evlərini tərk etməyə çağırıb. İranla sərhəd əraziyə döyüş texnikası gətirilib. Tələfat barədə məlumat yoxdur. Son məlumata görə hazırda döyüşlər səngib və İran hərbçiləri hadisə ilə bağlı taliblərlə danışıqlar aparır. Mütəmadi olaraq mutasiyaya uğrayan koronavirusun yeni omikron ştamı sürətlə yayılmaqdadır. Alimlər omikron ştamı barədə heç də nikbin proqnozlar səsləndirmirlər. Ciddi narahatlıq doğuran sual mövcud vaksinlərin yeni ştama qarşı nə dərəcədə təsirli olmalarıdır. Koronavirusun yeni omikron ştamı. Artıq dünyanın 20 ölkəsində və regionda qeydə alınan və sürətlə yayılan infeksiya. Narahatlıqlara yol açan omikron ştamı Cənubi Afrika Respublikasında aşkar olunduqdan bir həftə əvvəl dünyada yayılmağa başlayıb. Həmin vaxtdan bir çox ölkə Cənubi Afrikaya səyahət qadağaları tətbiq edib. Son olaraq İspanya bu ölkə ilə dekabrın 2-sindən 15-nədək hava əlaqəsini dayandırıb. Lakin Ümumdünya Səhiyyə Təşkilatı hesab edir ki, beynəlxalq səyahət qadağaları koronavirusun yayılmasının qarşısını ala bilməyəcək. Mən bütün ölkələrin öz vətəndaşlarını hələ tam başa düşmədiyimiz gərginlikdən qorumaq istəyini yaxşı başa düşürəm. Amma mən həm də ondan narahatam ki, bəzi dövlətlər səmərəsiz tədbirlər həyata keçirirlər. Bu gərginliyi daha da gücləndirə bilər. Biz bütün üzv dövlətləri rasional, proporsional risklərin azaldılması üçün tədbirlər görməyə çağırırıq. Ümumdünya Səhiyyə Təşkilatı yaşı 60-dan yuxarı insanlara, habelə ölüm riski yüksək olan COVID-19 xəstələrinə də səyahətdən çəkinməyi tövsiyə edib. Bir çox ölkələr isə daha çox insanın peyvənd olması üçün vaksinasiya proqramlarına xüsusi diqqət ayırır. Böyük Britaniyada yeniyetmələrin yanvar ayın sonuna dək revaksinasiyasını nəzərdə tutan proqrama start verilir. Avstriyada isə karantinin müddəti dekabrın 11-nə dək artırılıb. Bu ölkədə vaksinasiyadan imtinaya görə 7200 avro cərimə və həbs cəzası nəzərdə tutulur. Yunanistanda da müvafiq tədbirlər yalnız yaşı 60-dan yuxarı şəxslərə şamil edilir. Vaksinin 3-cü dozasını vurdurmayan şəxslər hər ay dövlət xəzinəsinə 100 avro ödəməli olacaqlar. Lakin yeni ştamın mövcud vaksinlərə qarşı dayanıqlı olması narahatlıq doğurur. Rusiyada isə omikron ştamını müəyyən edən testlər hazırlanıb. Həmçinin PCR testlərin fəaliyyət müddəti 72 saatdan 48 saata indirilib. Azərbaycan Dövlət İqtisad Universitetinin təşkilatçılığı ilə dövlət müstəqilliyinin bərpasının 30-cu il dönümünə həsr olunan UNEK İqtisadi Forumu 2021 öz işinə başlayıb. Görkəmli elm xadimi Nobel mükafatı laureatı Əziz Səncər, alimlər, olimpiada qalibləri olan tələbələrlə görüşür. Alim Azərbaycanın vətən müharibəsindəki qələbəsi barədə danışarkən, bu zəfərin bütün türk dünyası üçün önəmli olduğunu qeyd edir. Dövlət İqtisad Universitetinin təşkilatçılığı ilə keçirilən UNEK İqtisadi Forumunun ilk günü məhz belə başlayır. Əziz Səncər Azərbaycanda və ümumilikdə türk dünyasında Nobel laureatlarının sayının artması üçün görülməli olan işlərdən bəhs edib. Türk dünyasında bilimin gəlişdirilməsi üçün ölkələrin, bütün türk ölkələrinin bilimə öncəlik vermeli lazım ve bilime yatırım yapmalar lazım. Bilim adamlarına özgürlük vermeli lazım ve Türk bilim adamlarının çeşitli Türkiye devletlerinden bilim adamlarının ortaklaşa çalışmalarını teşvik etmeleri lazım. Daha sonra Azerbaycan'ın gelecek inkişaf stratejisi, global trendler ve yerli faktorlar mövzusunda panel işine start verip. Çıxış edənlərdən Avropa, Yaxın Şərq və Afrika ölkələrinin metallurgiya və mədənçilik sənayesi üzrə ekspert qrupunun rəhbəri Yermolay Solzhenitsyn süni zəkadan daha faydalı istifadə etməyin yolları haqqında məlumat verib. Tədbirdə həmçinin dünyada gedən proseslərin və bir sıra ölkələrin apardığı siyasətin elmə negatif təsiri haqqında söz açılıb.
Polşanın keçmiş maliyyə naziri, dünyanın ən tanınmış iqtisadçılarından biri Professor Grzegorz Kolodko bunun xüsusilə Amerika Birleşmiş Ştatlarının xarici siyasətində özünü büruzə verdiyini vurgulayıb. Qeyd edək ki, 3 gün davam edəcək forumda 5 panel üzrə müzakirələr keçiriləcək. Bakı metrosunun artıq 6-cı ildə fəaliyyət göstərən Bənövşəyə xəttinin deposunda tikinti işləri davam edir. Deponun inşası xəttin inkişaf planına uyğun olaraq 3 mərhələyə bölünüb. Artıq 1-ci mərhələ üzrə tikinti həll edici dövrə qədəm qoyub. Bənövşəyə xəttin elektrik deposunun ərazisi 21,7 hektardır. Ərazi perimetr boyunca ümumi uzunluğu 2400 metr olan hasarla əhatə edilib. Bənövşəyə xəttin Xocasən qəsəbəsində inşa olunan elektrik deposunun ərazisində yerüstü stansiyada inşa olunub. Bu metropolitenin sadəcə 27-ci, amma 2-ci yerüstü stansiyası olacaq. Gələcəkdə platformada 7 vaqonluq qatarlar hərəkət edəcəyindən uzunluğu 145 metrdir. Artıq tikinti quruculuq işləri başa çatıb və üzlənmə prosesinə başlanılıb. Ümumən tunellərə qədər olan stansiya yolunun uzunluğu 1 kilometrə yaxın olacaq. Birinci mərhələ üzrə əlbəttə ki, hərəkətin təşkili, nizamlanması və tənzimlənməsi üçün lazım olan infrastruktur qurulmalıdır. Bu mənada unikal layihə əsasında 5 mərtəbəli binanın inşası tamamlanıb, qatarların daxil olacağı, onlara baxış, qulluq və təmir işlərinin aparacağı sahə metropoliten üçün xüsusi əhəmiyyət kəsb edir. Daha bir yenilik ondan ibarətdir ki, 806 metrlik xəttin yol infrastrukturunun təhlükəsizliyi baxımından dəmir beton şballar döşənir. Avtovağzal stansiyasından gələn xətti depoya birləşdirən uzunluğu 1112 metr və 1235 metr olan tunellər bütün lazımi qurğu və avadanlıqlarla təchiz olunub. Birinci mərhələdə deponun 35 kilovoltluq elektrik yarım stansiyası arasında inşaat işləri də başa çatıb və hazırda elektrik təchizatı avadanlıqlar quraşdırılır. Yeni Xocasən stansiyası Nərimanov elektrik deposu ərazisində yerləşən Bakmin stansiyasından fərqli olacaq. Platformanı stansiya girişi ilə 59 metrə yaxın uzunluğu olan keçid birləşdirəcək və sərnişinlər platforma səviyyəsinə 2 eskalator və pilləkənlər vasitəsilə qalxa biləcəklər. Ərazinin isə ümumi kommunikasiya xətləri tam 90% çəkilibdir, yəni kanalizasiyadır, kabel xətləridir, kabel quyulardır, su xətləridir, bu işlər də görülübdür. Və ondan başqa da avtomobil yollarının hərəkəti üçün artıq torpaq işləri yerinə yetirilir. Bir də gördüyünüz kimi texniki otaqlarda, yəni ümumi personel heyətin yerləşdirilməsi üçün otaqlarda tamamlanma işləri aparılır. Bir sıra yerüstü nəqliyyat vasitələrini bu stansiyaya bağlamaqla şəhərin şimal girişi istiqaməti və 20 yanvar meydanındakı nəqliyyat sıxlığına da nisbətən təsir göstərə bilər. Stansiya 2022-ci ilin sonuna dək istifadəyə veriləcək. Rəksənə Nəzirova, Coşqun Süleymanoğlu, İTV Xəbər. Və sonda, hər il dekabrın 1-i Ümumdünya Qiçlə Mübarizə Günü kimi qeyd edilir. Bugünə dək peyvəndinin olmaması onu ən ciddi infeksiyon xəstəliklərdən birinə çevirir. Ölkəmizdə isə Qiçlə ilk dəfə 1987-ci ildə qeyd alınıb. Rəsid olmuşam neçə illərdə. Yəni, yaşadığım insan tutub, kimi ilə ki, orada yaşamışam. Ondan da sonra bildim ki, məndə də var. Orada getdim, ona izləyirdim, yoxladım. Xəstəlik çıxdı. Müsahibim artıq 5 ildir ki, qazanılmış immun çatışmazlığı sindromu ilə mübarizə aparır. Onun kimi müxtəlif səbəblərdən bu xəstəliyə yoluxan neçə-neçə insan var. Ağ ölüm üzündən qiç qurbanına çevrilən digər bir müsahibim də uzun müddət bu xəstəliyə yoluxduğundan xəbərsiz olub. Əvvəlcə, hasarımdan qızdırma zad var idi, bilmirdim. Gəldim bura, analiz zad verəndən sonra bilindi ki, belə bir xəstəlik var. Adam heç bu xəstəliyi öz yaxın adamından gizlədir. Yoluxmuş insandan xəstəlik qanla, cinsi yolla birdəfəlik şprislərdən təkrar istifadə olunduqda, tibb müəssisələrində alətlərin sterilizasiya qaydalarına riayət olunmadıqda ötürülə bilər. Əlamətləri isə kliniki mərhələlərdən asılı olaraq dəyişir. İlkin mərhələdə limfa vəzlərinin böyüməsi, periodik olaraq hərarətin yüksəlməsi, müxtəlif xarakterli dəri dəyişikliklərinin yaranması, uzun müddət davam edən ishal halı, yəni, ümumiyyətlə, daxili orqanlarda qeyd olunan dəyişikliklər, ümumi simptomlar bu xəstəlikdə də müşahidə olunur. Pasientlərin müalicəsi əsas orqanizmə yoluxmuş virusun dondurulması məqsədi ilə həyata keçirilir. Qeyd edək ki, Qiçlə Mübarizə Gününün qeyd olunmasında əsas məqsəd dünya ölkələrini problemlə mübarizədə bir araya gətirməkdir. Elmira Seyfəddin qızı Zaurağ Amir, İTV Xəbər.
Belə, bu saata çatdırmaq istədiyimiz xəbərlər bu qədər. Efirimizi idman xəbərləri ilə Kənan Hakimov davam etdirəcək. Hə vaxtınız xeyir olsun Kənan, buyurun, söz sizdədir. Axşamınız xeyir Nərmin, təşəkkür edirəm.